Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bu videoda mən özüm özümə dragon saç düzümü rəçəm e, öyrənmək istəyənlər buyursunlar, ekrana yaxın otursunlar. Deməli, nə edirəm? Saçımı yaxşı darıyıram. Daha sonra yuxarıdan düz bir qədər e, dəstə saç götürürəm və həmən dəstəni üç yerə bölürəm təxmini eyni e, ölçüdə eyni qalınlıqda üç yerə bölürəm. Daha sonra gördüyünüz kimi soldağı saç dəstəsini orta dayı saç dəstəsinin üstünə qoyuram və əlimlə bucuc saxlayıram. Sonra gördünüz kimi əlimlə sağ əlimlə həmən dəstəni götürüb, yəni sağ tərəfdəki saç dəstəsini ortaya tərəf gətirirəm. Və salam, bu qaydayla təkrarlanır, ancaq e, burada e, həmin böldəki saç dəstələrin üstünə bölüdən bir qədər saç dəstəsi əlavə olunur, yəni həmin dəstəyə və bu qaydayla təkrarlanır. Əziz izləyicilərim, burada çətin bir şey, çətin bir şey heç nə yoxdur. Yəni əsas sizdə maraq və istək olsun, sizdə özünüz özünüzə bu cür saç düzümü həra bilərsiniz. Mən indi göstərdiyim üçün bördən qalın dəstə saç götürdüm. Yəni əvvəlcə başlayanda çalışın, siz də elə eləyin, çünki əl öyrəşənə kimidir. Yəni əliniz öyrəşəndən sonra ax sonra xırda-xırda götürsəniz, yəni böyrüdən xırda dəstə saç götürsəniz, daha da gözəl saç düzümü alınar. Mən indi göstərdim, göstərməkdən ötürü öyrətməkdən ötürü bucür elədim. Yəni bunu xırda-xırda götürsəniz, saçları daha da gözəl alınar. Əvvəlcə insan özünə elyəndə əlləri ağrıyır. Sonradan vərdiş halına gəlirsiniz. Yəni əliniz öyrəşir və bunu daha da təsstiz edə bilərsiniz. Axıra çatanda da sadə bir hörükdür. Hörürsünüz. Bu qədər əziz izləyicilərim. Ümidvaram ki, videom kiməsə yararlı oldu, nəsə öyrənə bildiniz. Videomu bəyəndinizsə, like verməyi və abunə olmağı da unutmayın irəlidən, yəni bu drakon saç düzümünün ayrı formada ə, videosunu çəkəcəm. Yəni izləməyə davam edin. Yeni videolarımı qaçırmayın. İndi isə hələlik